Qərb və müsəlman şərqi. Bunu biz müqayisə etsək, həmişə vəziyyət belə olmayıb. 8-ci, 13-cü əsrlər İslamın qızıl dövrü deyən bir dövr olub. 8 və 13-cü əsr arasında İslamın öz dövründə yayılmış bir çox sahələrdə kimya olsun, fizika olsun, astronomiya olsun, fəlsəfə olsun, dramatika olsun, yəni filologiya, lingvistika bu sahələrdə, ictimai mövzularda, kartoqrafiya mövzularında biz müsəlmanların bir çox yeniliklərə imza attığını görürük. Ensiklopedik kitablarda da o əsrlər müsəlmanın qızıl dövrü olaraq adlandırılır. Nə baş verdisə, bu 13-cü əsrdən sonra baş verdi. 13-cü əsrdən sonra müsəlmanların dini mətnlərə daha çox xurafi yanaşma göstərdiklərini bizlər görmüş oluruq. Başladılar belə deyim də dini mətnləri yanlış izah etməyə. Çünki bunların müsəlmanın motivasiyası mənəvi mövzulardır, imandır, bunların din mətnləridir. Və dini mətnlər, əgər təsəvvür eləyin, sizi təşviq edir ki, elm arxasına gedin. Sizi təşviq edir ki, müxtəlif kəşflər əldə elə və bu sənin bir müsəlman olaraq bir borcundur. Bu sənin bir vəzifəndir. Sən bunu etməklə Allahın razılığını əldə edirsən və bu cür bir motivasiya olsa və bu sənin həyatında edəcəyin ən böyük bir işdir. Özündən sonra bir elmi iz qoy, bir kitab qoy, cəmiyyətə faydalı ol. Bütün elmləri sən öyrənməlisən. Beşikdən qəbrə qədər öyrənməlisən. Elmçində olsa da gedə onu əldə elə. Düzdür? Bu peyğəmbərlərimizin hədislərində. Bu cür yetişmiş müsəlman siz necə olar? Bu aydındır ki, maddi maraq heç bir zaman mənəvi marağın gücünə çata bilməz. Mənəvi maraq, metafizik maraq maddi maraqı həmişə qabaqlayır. İndi siz təsəvvür edin ki, bu cür yetişdirilmiş cəmiyyət aydın da inkişaf edir 13-cü əsərə qədər. Çünki bu elmin arxasında getməyi öz dini vəzifəsi bilir. İndi təsəvvür eləyim, bir müsəlman cəmiyyətinə başa salırsan ki, elmi bölürsən iki isədir, sən dini elmlər, dünyəvi elmlər və texnologiyanın inkişaf arxasında getmək, fizika arxasında getmək və ya həm də sosial mövzularda, ictimai mövzularda araşdırma aparmaq. Bunlar hamısı dünyəvi elmdir. Məsən bunu öyrənməklə heç bir şey əldə edə bilməyəcəksə və nə ən kəldə edə bilməyəcsən, məndə bu günahdır. Sən bu elmləri öyrənməklə sən Allahdan uzaq düşürsən, sən dindən uzaq düşürsən. Və sənin yaradılışının ən böyük səbəbi odur ki, sən ancaq məsciddə ibadət edəsən və ancaq dini elmləri öyrənəsən. Dünyəvi bilmirlərin arxasınca getmə. Vardövlət toplamaq bu günahdır. Vardövlət toplamaq səni Allahdan uzaqlaşdırır. Bu dünyaya bağlanmaqdır. Çoxlu imkanlı olmaq, çoxlu sərvətli olmaq axirətdə sənin sorğu-sualını daha da çətinləşdirir. Və fəqirlər varlılardan 500 il daha tez cənnətə girəcəklər. Gəli yəni, bu hədislərlə də və yaxud da təfsirlərlə müsəlmanlara din əgər bu cür təqdim olunsa, nəticəsi necə olacaq? Nəticəsi aydındır 13-cü əsrdən sonrakı vəziyyətə gəlib çıxır. Onlar başlayırlar daha çox dini mərzulara yönəlməyə və dünyəvi elm adını qoyduğu bu ciddi elimlərdən onlar başlayırlar uzaqlaşmağa. Ona görə də İslam aləmində böyük elmi bir çöküş yaranır. Çin kimi bir məmləkətdə, bir ölkədə olan elm aydındır ki, bu uzaq olacaq. Texnologiya inkişafı aid olan elm ola bilər, fizika aid ola bilər, elm ola bilər, hətta bir müasir dünyəvi elmlərə aid olan bir elm ola bilər. Ancaq ondan belə peyğəmbər deyir ki, elm çində olsa belə, elə bir mütəbəssib bir mənəlikdə olsa belə ora get. Yəni əsl əslində dini mətnlərdə elm deyəndə yalnız dini elmlər nəzərdə tutulmuyor və siz 13-cü əsra qədər bir çox dahi alimlərin Əhmədnə Müselman alimlərinin bir avtobioqrafiyasını biz incələsək, baxıb görərik ki, onların eyni zamanda dini təhsili olub. Deməli, onlar dini elimlərdən ayrı bilməyiblər. Dini və dünyəvi bölücü bu sonradan yaranan bölğüdür və əslində bu yanlış bir bölğüdür. Elm cəmiyyətə faydalı olan və cəmiyyətin inkişafı ap aparan məlumatlar toplusudur. Sən əgər bunların hansı bir sahəsini oxusan və faydalı bir şəxs olsan, Bu hədislərdə deyilən savaba, o dəyərə sən çatmış olursan, sən dəyərli insansan. Yoxsa sən bunları yanlış bir yerləri istifadə etsən, bu dini elmlər olsa da belə, bu sənin bir ucalığı va, bir mənəvi dəyər və gətirib çıxartmayacaq. Deməli, elm öz üzlüyündə nə pisdir, nə yaxşı. O müəllifin onu necə tətbiq etməsindən asılıdır. Dini elmlər belə nə qədər ilahi mövzulara toxunsa da belə Bir şəxs ola bilərsən ki, o mövzuları öyrənsin, ancaq cəmi cəmiyyəti suquta aparsın, cəmiyyəti məhvə aparsın, dünyanı məhvə aparsın. Biz onda deyə bilmərik ki, bu məsələn dini elmləri öyrənib deməli bu dəyərli insandır. Yox, bu dəyərli insan deyil. Biz bunu öyrəndiyinə görə yox, biz bunu hərəkətlərinə görə dəyər verməliyik. Bir insan ola bilər, bu böyük nəzəri fizikada böyük nailiyyətlər əldə etmiş olar. Bu dini elm deyil də, düzdür? hansı cəmiyyət üçün faydalı işlər görə bilər. Bu, bu faydalı işlər gördüyünə görə bunun elmi həqiqə elmi olacaq. Bu bu insan dəyərli insandır. Bu da dəyərli bir şəxsiyyətdir. Yəni bu insanın biz əməllərinə görə, əməllərinin təsirlərinə görə baxıb dəyərləndirəcək.